Salam əziz izləyicilərimiz, necəsiniz? Bu günləri püştətmək qərarına gəlmişəm. Görək mən burada hansı çıxsa onunla makyaj edəcəyəm. Mənə də maraqlıdır görüm necə makyaj alınacaqdır. Sizə necə makyaj alınacaq? Baxaq görək. Başlayaq, başlayaq. Görək nə çıxır. Ten. Luxun tenindən istifadə edəcəyəm. Mən birinci səfərdə belə makyaj edirəm. Görək necə bir şey alınacaq inşallah. Görək nə çıxacaq. Pomada. Qızlar özümə gülməli gəlir. Siz Allah'ım mənə gülməyin. Bir də qarışdırıram. Nə çıxsa onu eləyəcəm. Rumyana, Tanali'dən qabaq Rumyana. Mən birinci səfərdə Allah haqqı Tanali'dən qabaq Rumyana çəkirəm. İndi konsilerləri çəkək. Qızlar, yenə qarışdırırıq. İndi nə çıxdı? Linza. Kızlar, linzamı da koydum. Da linzanı koyanda, iç koyanda gözlerden yaş gəlir və qızarma verir. Birazdan keçir, biraz gözləyirik ki, qızarma keçsin. Görək indi nə çıxacaq. Tonalni. Rumyanadan sonra tonalni. Bir nə? Görək nə çıxacaq. Highlighter. Highlighterımızı da vuraq. Karıştırırıq. Görək nə çıxır. Liner. Liner. Linerimizi də çəkək. Qızlar, linerimi də çəkdim. Gördünüz. Az bir şey qalıbdı. Konturlama. Qarışdırırıq. Baza. Bu boyda əziyyət çək bazanı sürtünə. Tanani'dən sonra bir səfər ki baza çəkirəm. Siz də Tanani'dən sonra baza çəkin. Kirpik. Kirpik. Kirpiyimizi də qoyuruq. Aha. İki dənəsi qaldı. Axırıncılar duracaq. Qaşımızı düzəldəcəyik. Qaşlarıma az da olsa biraz fason verdim. Xanımlar, sonuncu. Görək nədir? Tuş. Əzizlərim, bu da makyajımın mənim sonu. Gördüyünüz kimi necədir? Xoşunuz gəldi? Siz də rəylərdə, yorumlarda yazmağı unutmursunuz. Ürək atmağı unutmursunuz. Öpürəm hamınızı. Özünüzə yaxşı baxın. Yaxşı videolarımı istəyirsinizsə, gözəl videolarımın gəlməyini istəyirsinizsə səhifəmi izləyin.